Sabunçu rayon polis idarəsinin əməkdaşlarının cari ilin yanvar ayının əvvəlindən bugünə qədər həyata keçirdikləri silsilə əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Zabrat, Bakıxanov, Balaxanov, Pirşağı, Maştağa və digər qəsəbələrində narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 40 nəfər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan bu şəxslərin hər biri barəsində Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində araşdırmalar var. Saxlanılan şəxslərdən ümumilikdə 4 kilograma yaxın müxtəlif xassəli narkotik vasitə və psixotrop maddə aşkar olunaraq götürülüb. Narkotik vasitələrin Sabunçu rayon ərazisində qanunsuz dövriyyəsinin qarşısının alınması və bu şəxslərin daxil olduğu şəbəkənin digər üzvlərinin aşkar olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.